alıcıları əsas narahat edən məsələlərdən biri həm qida məhsulunun üzərində olan etiket məlumatların dolğunluğu, həm də qida məhsulunun tərkibində olan göstəricilərin məhz məlumatlara uyğun olub olmamasıdır. Məsələn, bu qidanın üzərində müalicəvi su yazılıb. Belə çıxır ki, bu qida yox, dərman vasitəsidir. Bu qida məhsuludur əslində. Bu dərman deyil. Dərmanlar isə bildiyimiz kimi yalnız aptekdə satıla bilər. Bu isə qida olduğuna görə və marketdə satıldığına görə, marketdə təqdim olunduğuna görə heç bir halda müalicəvi adı altında təqdim oluna bilməz. Bundan başqa qanunvericiliyə əsasən alıcılar qida məhsulu haqqında məlumat əldə etmək imkanına sahib olmalıdır. Bunun üçün qida məhsullarının üzərinə yazılan etiket məlumatları həm də nisbətən iri hərflərdə yazılmalıdır. Gördüyünüz kimi burada deməli nisbətən iri hərflərlə burada yazılıb, digər bütün əksər hərflər isə sözlər isə həddən artıq kiçik hərflərlə yazılıb. Bunu oxumaq üçün sanki bizə lupa lazımdır. Təbii ki, hər bir istehlakçı üzərində lupa gəzdirmir. Ona görə də bu yazılar aydın şəkildə yazılmalıdır ki, istənilən istehlakçı bunu oxuya bilsin. Bu kimi hallara qarşı Azərbaycan Qida Təhlükəsizliyi Agentliyi qəbul ediləcək yeni qanun çərçivəsində məhz bu məsələləri tənzimləyəcək. Qida təhlükəsizliyi haqqında yeni qanun layihəsində vacib müddəalardan biri qida məhsulları üzərində etiket məlumatlarının dair tələblərdir. Məhsulun tərkibin göstəricilərinin etiket məlumatlara uyğunluğu məsələsində dövlət nəzarəti gücləndiriləcək. Yəni, saxtalaşma hallarının qarşısını almağı əsas hədəfdir ki, elə məhsullar dövriyə istehlaka təqdim olunan məhsulların tərkib göstəriciləri məhz onun etiket məlumatları ilə uyğunluq təşkil etsin. Qeyd edək ki, vətəndaşlar bu cür negativ hallarla rastlaşdıqda Azərbaycan Qida Təhlükəsizliyi Agentliyinə 1003 qaynar xətti vasitəsilə müraciət edə bilərlər. Ayfər Nizaməddin qızı Zaur Ağamir, İTV Xəbər.